Bakı Mühəndisliyi Universitetində müəllim və tələbələrin iştirakı ilə 8 mart Beynəlxalq Qadınlar Gününə həsr olunmuş bayram tədbiri keçirilib. Tədbirdə ilk öncə xalqımızın ümummilli lideri Heydər Əliyevin Azərbaycan qadını ilə bağlı dəyərli fikirlərini əks etdirən video film izlənilib. Bakı Mühəndisliyi Universitetinin rektoru Professor Havar Məmmədov bayram münasibəti ilə universitetin xanım əməkdaşlarını və tələbələrini təbrik edib, xoş arzularını çatdırıb. Bildirib ki, ölkəmizin dünya ölkələri arasında nüfuzu gündən-günə artır. Bu nailiyyətlərin əldə edilməsində, ölkəmizin siyasi-ictimai həyatında Azərbaycanın mərd və fədakar qadınlarının böyük rolu olduğunu qeyd edən rektor, Ulu Öndər Heydər Əliyevin qadınlar haqqında fikirlərini tədbir iştirakçıları ilə bölüşüb. O bildirib ki, Azərbaycan qadını tarix boyu ağlı, zəkası, qeyrəti, namusu, vətənpərvərliyi ilə millətinə, torpağına olan hədsiz məhəbbəti ilə tanınmışdır. Ölkəmizdə qadınlar üçün yaradılan şəraitdən danışan rektor, Prezident İlham Əliyevin və Vitse-Prezident Mehriban xanım Əliyevanın ölkəmizin ictimai həyatında qadınların fəaliyyətini hər zaman yüksək qiymətləndirdiklərini, onlara xüsusi diqqət və qayğı göstərdiklərini qeyd edib. Daha sonra universitetin tələbələri İlqar Bəşirov və Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sətri Günər Salahova çıxış edərək ölkəmizdə qadınlara yaradılan imkanlardan danışıblar. Tədbir, universitet əməkdaşlarının və tələbələrinin ifasında bir-birinə maraqlı səhnəciklər, musiqi nömrələri və rəqslərlə davam edir. İmran İmrani, Fuad Şərbətov, ETV Xəbər.